Dünya bir üzükdür, qaşı borçalım. Müqəddəsdir dağı, daşı borçalım. Uludur, min ildir yaşı borçalım. Silinməyən bir dastandır borçalım. Mən sevirəm başı qarlı dağların, bərəkətli meyvə dolu bağların. Həm payızın, qışın oğlan çağların, gül çiçəkli bir bostandır borçalım. Oğuz soylu, şanlı türkündür yurdum. Boynunda sevgidən bir qala qurdum, binəliyəm. Binəliyəm, bil ki, keşikdə durdum. Çilçıraqlı Gülüstandır borçalım. Çilçıraqlı Gülüstandır borçalım. Təbrik edirəm qardaşım, səni bu gözəl kitabına. Mənə dünən sabah-sabah kitabının PDF formasını göndərmişdi Binəli qardaşım. İstəyirdim ki, kitab haqqında bir yaxşı məqalə də hazırlayayım, ancaq çatdıra bilmədim. Ancaq 8 bəndli bir şeir yazmışam. İstəyirəm ki, o şeiri də sizlərə çatdıram və qardaşımın könlü xoş olsun. Allah sizi var etsin. Allah Teala sizi qorusun, kitabınız mübarək olsun. Hər şey gedər ki, kitab qalardır deyirlər. Yazdım ki, ruhu dağ çayıdır, sətirləri dür. Oxusan şeirindən duyulacaq hür. Binədir, binədir, qapısın aç, içəri gir. Obadır, mahaldır, eldir binəli. Tikanlı kolları kökündən atar. Düzlüyün, paklığın qoynunda yatar. Şeir xəzinəsi var, qatar-qatar. Şirin nəğmə deyən, dildir binəli. Soyu qaraqapaq elindən gələr. Nəğməsi xətai dilindən gələr. Xeyirxahlıq onun əlindən gələr. Haram tanımayan əldir binəli. Keçdiyi yolları olmayıb hamar. Fağırın, kasıbın doğması sanar. Yaxşılıq, yaxşılıq duyğusu könlündə damar. Yaxşılıq duyğusu könlündən damar. Qaynar təbiətdir, seldir binəli. Bülbül sevdalıdır, ruhunda yaz var. Qorqud avazlıdır, əlində saz var. Hələ demədiyim yüzündən az var. Könül rübabında teldir binəli. Qoxdu yaddaşlara qoşa zəri ilə. Aldı alqışını alın təri ilə, qələbə soraqlı şeirləri ilə gözümdən miskil sildi binəli. Obası vurğundur ər cürətinə, şeşi qoşa atan zər cürətinə, ozan sənətinə, söz sənətinə. Elə zamanında gəldi binəli. Tanrı təbərrüki, Tanrı payıdır. İlin ən xoş günü, ilin ən xoş gələn günü ayıdır. Bəndi misilidir, şair hayıdır, incidir, gövhərdir, ləldir binəli. Şeirimə, sözümə gəldi binəli. Şeirimə,